Oktyabrın 2-sindən 6-sına dək Bakıda WBC-nin 55-ci Dünya Konvensiyası keçiriləcək. Tədbirdə dünyanın ən güclü peşəkar boksçuları Gennadi Golovkin, Paul Malignaggi, Vital Klitschko, Evander Holyfield, Kristina Hammer və digər məşhur dəri əlcək ustalar iştirak edəcəklər. Davam edəcək bu şuranın iclası və iclasda bir sıra məsələlər müzakirə olunacaq. İlk gündə hakimlərin və reyting komitələrinin qapalı iclası keçiriləcək və daha sonra növbəti günlərdə artıq peşəkar boksda çəki məsələlərinə baxılacaq. Ola bilər ki, yarışlarda bəzi məsələlər, bəzi məsələn qaydalara, qanunlara əlavələr və dəyişikliklər olunsun. Eyni zamanda Marusiya Süleymanın hesabatı çıxışı nəzərdə tutulub və bununla yanaşı hakimlərin seminarı olacaq, həkimlərin seminarı olacaq və bəlkə qeyd elədiyim kimi birbaşa peşəkar boksun inkişafına yönəlmiş bir sıra məsələlər bu 4 gün ərzində müzakirə olunacaq.